Salam, Bakı Modern Təhsil Kompleksinin coğrafiya müəllimi Türkan Vəlili. Azərbaycan Respublikasının mülkiyyət haqqında qanunundan, maddə 3. Mülkiyyətçinin səlahiyyəti və mülkiyyətin formaları, hər kəsin mülkiyyət hüququ vardır. Mülkiyyətin heç bir növünə üstünlük verilmir. Mülkiyyət hüququ, o cümlədən, xüsusi mülkiyyət hüququ qanunla qorunur. Bəli, bugünkü mövzumuz mülkiyyət formalarıdır. Mülkiyyət dedikdə nə başa düşürük? Hansı mülkiyyət formaları mövcuddur? Mülkiyyət sözünün mənası əmlak deməkdir. Əmlak, maddi və qeyri-maddi əşyaların cəmidir. Əmlak daşınmaz və daşına bilən olur. Torpaq sahələri, su obyektləri, meşələr, çoxillik əkmələr, bağ, sahələri, yonca əkinləri və s. binalar, qurğular və torpaqla möhkəm bağlı olan əmlak daşınmaz mülkiyyətdir. Bir yerdən başqa bir yerə aparılması mümkün olan və daşınma zamanı heç bir zərər görməyən əmlak isə daşına bilən mülkiyyətdir. Mülkiyyət sahibsiz ola bilməz. Mülkiyyətin daha qədim və geniş yayılmış növlərindən biri də xüsusi mülkiyyətdir. Xüsusi mülkiyyət dedikdə, qədimdə geyim və əmək alətləri, müasir dövrdə isə onlara əlavə olaraq torpaq, maşın, avadanlıqlar, nəqliyyat vasitələri, qiymətli kağızlar və s. başa düşülür. Xüsusi mülkiyyətin şəxsi və fərdi olmaqla iki növü vardır. Şəxsi mülkiyyət nəqliyyat vasitələri, yaşayış evləri, ev əşyaları, kənd təsərrüfatı inventarları, alətləri və s. ola bilər. Bu mülkiyyətin sahibi və ondan istifadə hüququ yalnız həmin şəxsə məxsusdur və yalnız onun razılığı ilə başqasına verilə bilər. Fərdi mülkiyyət xırda istehsal sahibkarlığı ilə bağlı mülkiyyətdir. Fərdi mülkiyyətçilər öz fərdi mülkiyyətlərindən istifadə edərək həyatyanı əmtəə istehsalı, sənətkarlıq, xidmət işləri görməklə məşğul olurlar. Müasir dövrdə dünya ölkələrinin əksəriyyətində mülkiyyətçi artıq torpağın, dəzgahın və avadanlıqların birbaşa deyil, onların səhmlərinin, yəni qiymətli kağızların sahibi olur. Onlar əllərindəki səhmlərə uyğun olaraq qazanılan gəlirlərdən pay almaq hüququna malikdirlər. Səhmdarlar istədiyi vaxtda səhmləri sata və ya başqasına dəyişə bilərlər. ABŞ-da mövcud olan müəssisələrin 70%-ə qədəri fərdi, 10%-i şərikli, 20%-i isə sahibdar cəmiyyətlərdir. Dövlət bölməsinin xüsusi çəkisi isə 1%-dir. Bazar iqtisadiyyatının inkişafı ilə qədər yeni bir mülkiyyət forması meydana gəlmişdir. Bu, bələdiyyə mülkiyyətidir. Bu mülkiyyət forması müəyyən ərazi daxilində olan təsərrüfat və sosial məişət təyinatlı obyektləri, özəlləşdirməmiş mənzilləri, xüsusi mülkiyyətə verilməyən torpaqları və s.-ni əhatə edir. Bələdiyyə idarələrinin maliyyə mənbəyi, torpaq, əmlak vergisi, yerləşdirilən reklamlar, avtomobil dayanacaqlarından əldə edilən gəlirlərdir. Bələdiyyələrin işi onlara aid ərazilərdə ekoloji tarazlığı qorumaq, yolların çəkilməsi və təmiri, yaşıllaşdırma və abadlıq işləri, su borularının təmiri və təmizlənməsi, müxtəlif bayram tədbirlərinin keçirilməsi və s.-dən ibarətdir. Bələdiyyə mülkiyyətinin idarə olunması, əhali arasında seçkilərin nəticəsi əsasında seçilmiş bələdiyyə orqanı vasitəsilə həyata keçirilir. Bələdiyyə orqanında icma qadınlar şurası və s. qruplar ola bilər. Hazırda Azərbaycan Respublikası ərazisində 1607 bələdiyyə fəaliyyət göstərir. Mülkiyyətin növrəlindən biri də dövlət mülkiyyətidir. Hər bir dövlət müəyyən əmlakə malikdir. Bəzi ölkələrdə dövlət əmlakının həcmi 80-90%-ə çatır. Lakin inkişaf etmiş ölkələrin əksəriyyətində bu rəqəm 10%-dən 50%-ə qədərdir. Azərbaycan Respublikasının hüdudlarında torpaq, yerin təki, daxili suları və ərazi suları, bitki və heyvanat aləmi, hava hövzəsi dövlətin müstəsna mülkiyyətidir. Ölkə onun ərazisinə bitişik Xəzər dənizindən istifadə hüququna malikdir. Dövlət torpağı öz vətəndaşlarının xüsusi mülkiyyətinə verə bilər. Ölkədə olan əksər təsərrüfat müəssisələri, energetika, nəqliyyat, rabitə, şəbəkələri, dövlət mənzil fondu, dövlət idarələrinin əmlakı, mədəni sərvətlər və tarixi abidələr, dövlət bankları, maliyyə və kredit ehtiyatları, qiymətli kağızlar dövlət mülkiyyətinə aiddir. Müasir dünyada mülkiyyətin ən mühüm qolu kimi intellektual mülkiyyətə üstünlük verilir. İntellektual mülkiyyət ayrıca bir mülkiyyət forması olub, şəxsi xüsusi mülkiyyətin bir qolu hesab olunur. Bədii və elmi əsərlər, musiqi və incəsənət nümunələri, müxtəlif kompüter proqramları,
intellektual mülkiyyətdir. Bugünkü dərsimiz sona çatdı. Diqqətinizə görə minnətdaram.